Hazırladığımız muzları istənilən muz silikonlarına edə bilərsiniz. İndi baxın, mən bu qablarda edəcəm, hazırlayacağım. Bunun için hazırladığımız muzu ilk önce əlavə edəcəm içinə. Tam muzumuzu tətbiq etdikdən sonra qoyuruq buzluğa. Artıq poyamız hazır. Qımız muzlar artıq donub tam şəkildə. İndi bunların üzərinə 100 qili glazur əlavə edəcək. 100 qili glazurumuzu əlavə edəcək. Bunca şılşıl parıldıyır. Bu göz gibi glazurumuz. Hazır muzlarımızı. Vizurlarımız görün necə mükemmel şəkildə görsənir. Şokolad vizurlarımız. Göz gibi glazur əlavə edəcəm üzərinə. İki kompozisyonun birlikdə qarışımı. Gözəliyə baxın. Bir tərəfi şokolad vurulur, bir tərəfi isə ürək. Yerinə oturduq. Bu şəkildə görəcək gözəl olur. Həm vurulur, həm güzgülü glazur. Buzlarımızı keselim.